Rusiya Prezidenti Vladimir Putin ilə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan arasında telefon danışığı olub. Məlumata görə ölkə liderləri Türkiyənin cənub rayonlarında baş verən meşə yanğınları nəticəsində yaranmış fövqəladə vəziyyəti müzakirə ediblər. Bundan başqa, Türkiyə liderinin rəsmi Facebook hesabında Rusiyadan 5 ədəd 40 ton tutumlu təyyarə və 3 ədəd 1008 tipli yanğın söndürmə helikopterlərinin göndərildiyini açıqlayıb. Erdoğan hər tərəfi dəstəyə görə Rusiyalı həmkarına təşəkkür edib. Rusiyanın meşə yanğınlarını söndürmək üçün Türkiyəyə göndərdiyi təyyarələr aktiv işlərə cəlb olunub. Bundan başqa, Türkiyənin Kağıthane bölgəsində yeni yanğının çıxdığı bildirilir. Yanğının səbəbləri isə araşdırılmağa davam edir. Türkiyənin Fətiyə bölgəsində vətəndaşlar içərisində Molotov kokteyli olan moped aşkarlayıb. Rayonun bələdiyyə sədri Alim Karaca yanğınlarla bağlı danışarkən bunun təxribat olduğunu bildirib. Bunların təxribat olduğunu biz bilirik. Vətəndaşlarımız 4 şəxsin burada bu yanğının baş verməsi üçün Molotov kokteyli və benzinlə hücum etdiyini, meşələri yandırdığını söyləyirlər. Hazırda ətraf mühit mühasirəyə alınıb. Yanğını söndürən zaman iki yanğın söndürənin cansız bədəni tapılıb, iki nəfər isə ağır yaralanıb. Bununla da Türkiyədəki yanğınlarda həlak olanların sayı 6-ya yüksəlib. Nərmin Aydınqızı, Baku TV.